Masallıda falçılıqla məşğul olan rayon sakini saxlanılıb. Masallı rayon polis şöbəsinin müstəntiqi Ramin Əhədov məlumat verib ki, şöbəyə daxil olan şikayət ərizəsinə müvafiq olaraq əməliyyat istintaq tədbirləri həyata keçirilib və nəticədə rayonun Mollova kənd sakini 31 yaşlı Ədilə Zəfər qızı Nəzərova dələduzluq faktına görə yaxalanıb. Araşdırmalardan məlum olub ki, falçılıqla məşğul olan bu qadın insanların etibarından sui-istifadə etməklə onlara məxsus qızıl zinət əşyalarını mənimsəyib. Zərər çəkənlərdən rayonun Mahmudavar kənd sakini 49 yaşlı Nazilə Əbdülsabir qızı Həsənova da dələduzluğun qurbanı olub. Belə ki, Ədilə Nəzərova fala baxmaq üçün Nazilə Həsənovanın evinə gələrək ona qızıl zinət əşyalarını palçığın içərisində gizlədib, yalnız 40 gündən sonra açılmasını tələb edib. Falçı çıxıb getdikdən sonra qızıllarının palçığın içində olub-olmamasını dəqiqləşdirmək istəyən Nazilə Həsənova orada konfetdən savayı heç nəyin olmadığını görüb. Müştərisinin fikrini yayındıran falçı qadın cibinə basdığı qızılların yerində palçığın içinə konfet və qənd qoyaraq qaçıb. 23 May 2013-cü il tarixdə saat 12 radələrində Masallı rayon Mollova kənd sakini Nəzərova Ədilə Səftər qızı, Masallı rayon Mahmudavar kənd sakini Həsənova Nazilə Əbdülsabir qızının yaşadığı ünvana gedərək onu falına baxacağı adı ilə aldatmış və onun qızı zinət əşyalarını almışdı. Faktla bağlı Masallı rayon polis şöbəsində Cinayət Məcəlləsinin 178.1-ci maddəsi ilə cinayət işi açılıb, araşdırma aparılır. Xatırladaq ki, Ədilə Nəzərova dələduzluq əməlinə görə 2008-ci ildə də Cinayət Məcəlləsinin 178.2.2-ci maddəsi ilə məhkum olunub. Zümrüd İbrahimova, Yurt Xəbər.